İnsanlar yazılan ve əməl edilməyən qanunlara rastlaşanda, yazılmayan ama eyni zaman ciddi əməl olunan qanunlara qibtə edə bilmirlər. Belə bir anlam da var ki, nə vaxtdan cinayətə görə cəza var, elə o dövrdən də yazılmayan qanunlar meydana çıxıb. Biz qanundan kənar qanuni oğrulardan danışırıq. Azərbaycanda oğru dünyasının nə vaxt yarandığını heç kim bir mənalı söyləmir. Çoxları hesab edir ki, Azərbaycanda formalaşmış kriminal aləm Rusiya mühitindən bəhərlənib. Hətta terminlər belə oradan gəlir və Rus mənşəlidir. Bildirilir ki, Rusiyada kriminal aləmin təşkilatlanması əsasən Stalin dövrü ilə bağlıdır. Təbii ki, bununla razılaşmayanlar da var. Məsələn, başqa bir iddiaya görə, Çar II. Nikolayın dövründə də həbsxanalarda kriminal avtoritetlər olub. Azərbaycanda isə həmin dövrdə bu tip insanlar qoçu kimi tanınırdılar. Hətta Stalinin bu amildən siyasi məqsədlərlə yararlandığını da deyirlər. Məlumatlar var ki, o vaxt Stalin həbsxanalarda qayda qanun yaratmaq üçün belə bir təşkilatlanmaya nəinki mane olub, əksinə rəvac verib. Məhz bundan sonra Abşak adlandırılan mexanizm qurulub. Ötən əsrin 70-ci illərində Mərkəzi Uralda kriminal aləmə nəzarət edən Sedoy ləqəbli qanuna uğru olub. Deyilənlərə görə o nə vaxtsa Bakıdakı 17 saylı İslah Əmək müəssisəsində qiyamın yatırılması üçün həmin həbsxanaya gətirilib. Lakin sonra bu əməli ona ölüm hökmünün kəsilməsinə gətirib çıxarıb. Qanuni oğru adını almaq elə də sadə məsələ hesab olunmur. Bu adı almış şəxslər kriminal aləmdə son söz deyənlərdir. Yəni onların sözü mübahisə və müzakirə obyekti olmur. İlk dəfə olaraq oğru dünyasının 7 maddədən ibarət normativ sənədi Bakılı diktator Ağa Kərim kimi tanınan avtoritet tərəfindən hazırlanıb. Sonradan bu qanun keçmiş Sovet İttifaqında yayılıb. 1924-cü il təvəllüdlü Ağa Kərim ilk dəfə erməni zabitini qətlə yetirdiyi üçün həbsxanaya düşüb. O, ömrünün əksər hissəsini həbsxanalarda keçirib və 1976-cı ildə məhkəmənin hökmünə əsasən güllələnib. Diktator Ağa Kərimlə yanaşı həmin illərdə istər Respublikada, istərsə də onun hüdudlarından kənarda böyük nüfuz sahibi Bakı oğrularının xaç atası Sanka Zver ləqəbli Cabir Qasımov idi. O, 1920-ci ildə Bakının Zığ qəsəbəsində anadan olub. Təəssüf ki, həm onun, həm də o dövrdə Lotu adı alan Dağlı Qədir, Aziyatski Hüseyin Ağa, Əmircanlı Xan, Göygöz Sabir, Alaq Mirzə və digər şəxslər barəsində geniş məlumatlar yoxdur. Bizə məlum olan şəxslərdən biri də Zerkalı Klara ləqəbli Klara Setkinadır. O, uşaq ikən oğru aləmə qoşulub və ilk dəfə həbsxanaya qəsdən adam öldürdüyünə görə düşüb. Sonralar o 1950-60-cı illərdə Təncəli Aslan və Paxan ləqəbləri ilə tanınan şəxslərin rəhbərlik etdiyi mütəşəkkil dəstənin üzvü olub. Qeyd edək ki, həmin dəstə Azərbaycanın kriminal aləmində Qara Volqa kimi tanınıb. Cinayətkar aləmdə onlar tanınmış adamlar idi. Ya Pəncəli Aslanıdır, ya Klarası, Cibir Rantifinə ələqəli olması idi. Adım Komniri Savalis, Zeynin Oç. Bum Yaponim. Qanuni oğruların azadlıqdakı bəzi səhvlərini bağışlasalar da, onların həbsxanalardakı səhvləri heç vaxt bağışlanmayıb. İlk illərdə ciddi şərtlərdən biri avtoritetlərin ailə qurmaması olub, amma sonradan islahatlar aparılıb və bu qadağa aradan götürülüb. SSR-də kiməsə avtoritet adı verilməsi mərasimləri Karanavaniya çox məhdud çevrədə reallaşıb. Burada bir qayda olaraq az sayda nüfuzlu avtoritet iştirak edib. İttifaq parçalandıqdan sonra bu mərasimlər elə müstəqil dövlətlərin özündə keçirilib. Artıq fitvalar ayrılıqda çıxarılırdı və Abşaka hər kəs özü rəhbərlik edirdi. Əvvəlcədən tanınan avtoritetlər yenə də hamı tərəfindən qəbul olundu. Amma sonradan ayrı-ayrı respublikalarda ad alanlar bu səviyyədə tanına bilmədilər. Lotu Bəxtiyar və Cavanşir də keçmiş SSR ərazisində qəbul olunan avtoritetlərdən olublar. İttifaq miqyaslı qanuni oğru Bəxtiyar Kərimov 1959-cu ildə Bakının Novxanı qəsəbəsində anadan olub. SSR-nin vaxtında ilk qanuni oğru adını alan və sayılıb seçilən vorlardan olub. Lotu Bəxtiyar həyatı boyu çiyin-çiyinə olan əqidə yoldaşları və dostları ilə çətinliklərə sinə gəlib təmiz ideyanı yaşadıblar. Onun maraqlı və keşməkeşli həyatı 1998-ci ildə bitib. Bəxtiyar Kərimov cəza çəkdiyi İslah Əmək koloniyasında vəfat edib və doğulduğu kənddə dəfn olunub.
Onun yaxın yoldaşlarından biri kriminal aləmdə Lotu və ya Dağlı Cavanşir kimi tanınan 1967-ci il təvəllüdlü Cavanşir Ağayev olub. O, ilk dəfə 1982-ci ilin aprel ayında həbs edilib və 6 il müddətinə azadlıqdan məhrum olunub. Cəzasını əvvəlcə Bakı, sonra isə Grozny şəhərindəki Uşaq İslah Əmək Müəssisəsində həddi buluğa çatandan sonra isə ciddi rejimli kolonda çəkib. Onun neçə dəfə həbs olunması və ölümü barədə məlumatı yoxdur. Koymayalım. Gözün şimdi bir istendi, olsun da istendi. Biz koymayalım. Şimdi biri düzdü ya, düzdü görüyor. O düzdü, düzdü. Seni koymayalım ki. Sen durup burada kaçırsa ne diyeceğim birbirimizden gidiyordu. O yapıyorsunuz. Ben bu var. Allah sağlıksın. Ben kalbim dedim hadi, ben olmuş ya, ben de yaşayacağım. Ben sen burada her adam ben bacağım. Ben önce bacağım ya. Allah ne oldu? Biz şimdi ben de yok, ben de yok. Bir tavanı hem koymuyor. Ben sağlıksın. Biz de bir sıkıştığımız var ki. Senin yanında bir ömür ver. Tamam mı? Bakıyor. Orada kalkandı ki adamı tersirli, sen ben bir başkası adam hepsi demez günah olsa. Öyle mi? Yok öyle de öyle, sen ne kızarsın? Öyle mi? Öyle mi? Öyle mi? Tamam ya, birini bırak, bırak. Yok öyle, doğru bir yatırmaz yok. Yaraşmaz bize ha. Bırak o gözümüzü. Söylemezsin Allah'ım. Gel ye, daha yavaş yavaş yavaş. Ustağında bir gelesin. Ay, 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 да есть ли, понял, кто-то не так. Да, блядь, порвем его. Ну, блядь, попросил, что он истинный, был истинный. Zaten fıtta onu istenmeyin. Ne zaman sıfır diye diyelim. Olmaz. Ne atıyorum senin lazım mı? Ya o belediye de satmıyor ki. Taş yani. Belediye şey. Hala kardeş bari. Oradan ne zaman sıfır? Mehriban sıfırdan. Ay yaşam. Öyle bir aile yoktu ki böyle bu şeyden. Öyle bir sakiye böyle mehriban aile yoktu ki. Balazı aile ya. Orada hakim olmasın. Sembolü bir kim adamlar. Ne evin insanları kadar görsen. Benim başım giden de görsen ben saklayasın. Sen görsen beynin istenende kimse sen saklasın. Yoksa ki birinin beyni istenende olsunmuş ona. Dava hadi bana değil. O iki mehribansızlık olmadı. Hamdolsun Allah'a ben istedim. Lotu Bəxtiyarın etibar və etimadını qazanan insanlardan biri əslən Sabirabad rayonundan olan Hikmət Muxtarov idi. O, 1956-cı il noyabrın 3-də Sabirabadın Kürkənd kəndində anadan olub. 1974-cü ildə Xalq Təsarifatı İnstitutunda təhsil alarkən Bakı Şəhər Prokurorluğunun müstəntiqinin oğlu ilə dalaşıb və ilk məhkumluğunu yaşayıb. 3 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Cəzasını Bakıda 5 saylı İslah Əmək koloniyasında və Xələc düşərgəsində çəkib. 81-ci ildə yenidən həbs olunub, 7 il müddətinə azadlıqdan məhrum edilib. Rostovdan Böyük Qardaş ləqəbi ilə Novoçerkas qapalı türməsinə göndərilib. Leningrad və Varkuta zonlarında cəza çəkib. İttifaqda və sonralarda sayılıb seçilən vorlardan olub. 1997-ci ildə Bakıda həbs olunub və 2 gündən sonra azadlığa buraxılıb. 2001-ci ildə Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Sabayıl rayonu ərazisində fəaliyyət göstərən barda saxlanılıb və üzərindən heroin aşkar edilib. 2001-ci ildə Hikmət Muxtarov tutulandan sonra Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən Lotu Cahangir, Naxçıvanlı Kərəmət, Vor Mübariz ləqəbli şəxslər həbs olunurlar. Həmin il aprel ayının 30-unda Bakının Füzuli küçəsində naməlum şəxs tapancadan açdığı atəşlərlə Nardaranlı Gülağa və Yaşa Peterski kimi tanınan avtoritetləri güllələyir. Lotu Bəxtiyarın yaxın silahdaşı Lotu Cahangir idi. 2001-ci ildə Cahangir Cahangirovun oğlu Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Bundan 5 gün sonra, iyulun 12-sində Cahangir özü polisə gələrək təslim olub. Bakı Şəhər Prokurorluğu tərəfindən aparılan istintaq zamanı müəyyən olunub ki, onun barəsində olan cinayət epizodları 1991-2000-ci illəri əhatə eləyir. İttiham haqqına əsasən Cahangirov mütəşəkkil banda yaradıb onun üzlərini silahlarla təciz etməklə çoxsaylı qətil və basqınlar təşkil edib. Hətta zərər çəkənlərin arasında Bakı şəhərinin sabiq prokurorunun qaynatası da olub. Onun evinə silahlı basqın olunub. Sən mənə sözüm, o qarib var, hansı ki birinci işlə sizlər olub. O qarib aralıdır. O qarib niyə mənim aralıdır. O, mən
mən sən deyirəm, ne olsun da bu tipiz olsun. O deyirsən, o deyirsən, yox. Öldürürüm, mən həllə bir öldürürüm. Kim öldü? O mən deyənlərəm, daha ki mən. Kim o? Kim? Burada başqa var olsa. Və kimdir mənəm? Siyonkadır, bunlar hansı siyonkadır? O bağlı çərəkdir. Bağlı çərəkdir, bu qədər dərin olmayı. Hansı bağlı? Bunun türlü bir sözü var. Türlü bir zorluk dövdü. Bu türlü bir zorluk dövmesin. Bin dava bilmeyecek. Bunun Tehran'ın özelliği. Tehran? Kimdi Tehran? Tehran'ın Tolkun oğlu. Tolkun oğlu. Anadolu Tehran. Bağlar. Nohan'da. Orada yaşıyor. Ne zor oldu? Kimdi? Nesili? Bu bela. Beladan bu. Bu da Bulan Ali'nin oğlu. Cangir günlər. Səbola günlər. Nəyə görə? Qalib gördü bunlar. Qalib bunlar çox şeylə bilir. Çox şeylə bilirdi. Səbola günlər. Həli səbola. Həli səbola günlər üstünlə bu gördü şeylə. Tad, nə dedin adını? İşban nazmi. İşban nazmi səbola prinsipinə bilirdi. Ona görə o ustaydı. Sonra da səbola zakaz elərdi, şey olurdu. Adın ne dedi? Teyran. Teyran dedi. Ne? Ben Teyran, ben Teyran öldürüm onu. Ya neyini öldürüm onu? Tosma diyen ben de. O şey unuttum. Ben meyit ağladı. Meyit de bastırma. Ağladı. Bağlı bastırma onu diyenler de. Kimler bastırdı? Bağlı Teyran, Ağala, Cübala, buna gülürler. Hamısı gülürler. Ben birisi ne var şimdi biz oraya. Sabah özür dilerim. Sabah özür dilerim. Mən istəmirəm, Ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hökmü ilə 1963-cü il təvəllüdlü Cahangir Cahangirov ömürlük azadlıqdan məhrum edilib və bir müddətdən sonra cəza çəkmə müəssisəsində dünyasını dəyişib. 2001-ci ilin axırlarında Moskvada Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin əməkdaşları narkotik maddələrin qanunsuz dövriyyəsi ilə bağlı kriminal aləmdə Tofiq Bakinski kimi tanınan 49 yaşlı Tofiq Əhmədovu həbs ediblər. Onun üzərindən 4,5 qram heroin aşkar olunub. Dindirmə zamanı o narkotik maddənin şəxsi istifadəsi üçün aldığını bildirib. Они судимы? Какие статьи? Расшифровкой. Значит, статья 207. А это было на Азербайджанского кодекса. Потом 5. Потом 207. Вторая. Три раза судим. Да. Понятно. В криминальном мире какое положение занимаете? Вы получили. Как в смысле? Ну, вор в законе. Verilən məlumata görə Əhmədov Rusiyada qocaman avtoritetlərdən hesab olunub. İlk dəfə 1967-ci ildə 16 yaşı olarkən quldurluq və qanunsuz silah saxlamağa görə məhkum olunub. Ümumilikdə 5 dəfə məhkum olunmaqla 18 il cəza çəkib. Vaxtı ilə Yaponçik ləqəbli Vyacheslav Ivankovun yaxın yoldaşı olub. Əməliyyat məlumatlarına əsasən, o, Moskvada bir neçə topdan satış ərzaq mağazalarına nəzarət edib. 1995-ci il sentyabrın 19-unda Nərimanov rayonu ərazisində Azər Mebel Sənaye Dövlət Konserninin direktoru Nazim Paşayev sürücüsü Natiq Abbasovla birlikdə xidməti qaz 31 avtomobili ilə gedərkən naməlum şəxslər tərəfindən oğurlanıblar. Yalnız 10 ildən sonra məlum olub ki, bu oğurluğu Daxili İşlər Nazirliyi Baş Cinayət Axtarış İdarəsinin Baş Əməliyyat Müvəkkili Hacı Məmmədovun dəstəsi həyata keçirib və hər iki girovu Xızı rayonunda meşədə avtomatdan atəş açmaqla güllələyiblər. Amma o dövrdə cinayətkarlar həmin maşını aparıb Sabirabadlı Hikmətin yaşadığı binanın qapısı qarşısına atıblar. Bu da təsadüfü olmayıb. Hacı Məmmədovu idarə edənlər bütün diqqətin Lotu Hikmətin üzərinə yönələcəyini dəqiqliklə hesablayıblar və bu faktdan istifadə olunaraq lotuların ətrafında əməliyyat tədbirləri həyata keçirilib. Maraqlı bir məqam da odur ki, Nazim Paşayev oğurlandıqdan sonra yaxınları kriminal aləmin üzvləri ilə əlaqəyə girərək onun barəsində məlumat almaq istəyiblər. Onlara verilən cavab isə, gedin Nazim Paşayevi və sürücüsünü polisdə axtarın, bu iş kriminal aləmli deyil şəklində olub. Bunu Hacı Məmmədov və təqsirləndirilən digər şəxslərin məhkəməsində mərhum Nazim Paşayevin qardaşı Adil Nəcəfov da təsdiqləyib. Sonuncu həbsindən 1 il 3 ay sonra məhkəmənin qərarı ilə Hikmət Muxtarov 2002-ci ildə azadlığa buraxılıb.
2006-cı il aprel ayının 7-sində Moskvada Lotu Hikmət qətlə yetiriləndə yerli kriminalitet şoka düşdü. Muxtarovun günün günorta çağı güllələnə biləcəyini kimsə düşünməzdi. Hələ 2003-cü ildə Rusiyanın paytaxtında daha iki məşhur Azərbaycanlı Lotu güllələnsə də Hikmətə əl qaldırılacağı ağla gətirilmirdi. Moskvanın şimal dairəsinin prokurorluğu da Hikmət Muxtarovun çox ciddi şəkildə hazırlanmış sifarişli qətl nəticəsində öldürüldüyünə şübhə etmirdi. Həmin ilin martında iki naməlum şəxs Kutuzov prospektindəki Take Sushi barına yaxınlaşıb, elə vitrinin o yüzündən atəş açaraq masa arxasında oturanları güllələyiblər. İki aydan sonra Peşera gecə klubunda Lotu Seymur, yəni Mir Seymur Abdullayev güllələnib. İki killer onunla dostu İlyas Babayevı elə klubun zalında qətlə yetiriblər. Amma Moskvanın Leningrad şəhəsi 12 ünvanda yerləşən yaşayış evinin həyətində baş vermiş qətillə bağlı suallara hələ də tam cavab tapılmayıb. Axşam saat 20:30-da Hikmət ofisdən çıxaraq binanın yanında dayanan Mercedes markalı avtomobilinə əyləşərkən qəflətən maşına tərəf qaçaraq yaxınlaşan iki şəxs atəşlər açıb. Hikmət Muxtarov elə orada keçinib. Onun mühafizəçisi Bayram Talıbov təcili yardımla xəstəxanaya aparlarkən dünyasını dəyişib. Sürücüsü Mürvət Xəlilov isə sinəsindən ağır yaralanıb. Qatillər avtomatı və tapancanı hadisə yerində ataraq qaçıblar. Milis silahları binanın döngəsində tapıb. Hadisə yerinin müayinəsi zamanı məlum olub ki, cinayətkarlar qaçacaqları həyətlərdəki müşahidə kameralarından 5-ini sıradan çıxarıblar. Aprelin 12-sində Hikmət Muxtarov anadan olduğu kənddə torpağa tapşırılıb. Onun dəfin mərasimində Rusiya, Belarus, Ukrayna, Qazaxstan, Moldova, İsveçrə, Gürcüstan ümumilikdə 14 ölkədən gəlmiş oğrular iştirak ediblər. Yaponçik dəfində iştirak etmək üçün Bakıya gəlsə də, burada Daxili İşlər və Milli Təhlükəsizlik Nazirliyi əməkdaşlarının xəbərdarlıqlarından sonra mərasimə qatılmayıb. İrəli sürülən versiyalara görə qətillər Rusiya paytaxtındakı 6 iri ticarət kompleksi və 8 bazar üzərində kimlərin rəhbərlik edəcəyi ilə bağlı idi. Qarşıdurma ilk mərhələlərdə razborkalar səviyyəsində idi və avtoritetlərin öz aralarında danışıb çözüm tapacağına güman vardı. Bir tərəfdə Çeçen, digər tərəfdə Azərbaycanlıların qruplaşmaları. Onları toqquşduranlar isə həmşəki kimi yerlilərlə ermənilər idi. Artıq dəqiq sübut olunub ki, bazar və ticarət kompleksinə nəzarət, yəni həmin obyektlərdən pul almaq, reket, saxta sənədlərlə çox iri həcmlərdə mal satışı və s. kimi əməliyyatları gerçəkləşdirmək, Mixail ləqəbli Mixail Qurtsov, Andrey ləqəbli Andrey Konstantinov, Maks ləqəbli Maksim Şovtsev, Rusi ləqəbli Ruslan Kipçenko, Seri ləqəbli Pavel Serov kimi oğrularla yanaşı, Moskvadakı erməni mütəşəkkil cinayətkar qruplaşmalarının liderlərindən Moyşe ləqəbli Nerses Movsisyan, Grişe ləqəbli Gürgen Katançyan, Çorni ləqəbli Andranik Tatevasyan, Tigr ləqəbli Tigran Ahanesyan və Doktor ləqəbli Karo Demirçyan idi. Hikmətin güllələnməsindən bir il sonra 2007-ci il iyunun 2-sində onun yerinə əsas namizəd sayılan əslən Lənkəran rayonundan olan Lotu Çingiz Moskvanın şimal şərqində Alabiyan küçəsindəki 10 saylı evin qarşısında qətlə yetirilib. Çingiz Axundov aldığı 9 güllə nəticəsində hadisə yerində dünyasını dəyişib. Mühafizəçisi Sergey Lukyanov isə 2 güllə yarası ilə xəstəxanaya çatdırılıb. Mərhum Çingizin sağ əli olan Lotu Zülfüqar ləqəbli Quba rayon sakini Zülfüqar Babayev qəflətən yoxa çıxıb və 2 həftədən sonra meydi Bakıda metronun Əzizbəyev stansiyasının yaxınlığında yeni tikilmiş körpüdən asılmış vəziyyətdə aşkar olunub. 2007-ci ildə Bakıda 8 saylı cəza çəkmə müəssisəsində saxlanılan Lotu Quli ləqəbi ilə tanınan Nadir Səlifovun kriminal avtoritetlərin qəzəbinə tuş gəldiyi, onun qətlinə fərman verildiyi bildirilib. İnformasiya agentliklərindən birinin e-mail ünvanına göndərilən məktubda Lotu Qulinin öldürmək tapşırığını Lotu Muhammed adı ilə tanınan avtoritet tərəfindən verildiyi yazılıb. Bildirilib ki, Lotu Quli hazırda Azərbaycan həbsxanalarındakı yeganə qanuni oğrudur və bunu kriminal aləmin daxilindəki durumu bilən müxtəlif mənbələr təsdiq edir. Məktubda Nadir Səlifovun zəmanəsinin ən hörmətli qanuni oğrusu olduğu və ona bu adın kriminal aləmin əfsanəvi insanları olan Gürcü lotlular tərəfindən verildiyi göstərilib. Əslən Gürcüstanın Marnioli rayonundan olan Səlifov, Rusiyada fəaliyyət göstərən məşhur Marnioli OPG adlı mütəşəkkil cinayətkar dəstənin üzvüdür. Lotu Quliyə qarşı təzyiqlər qanuni oğru Otar Bədalovun ölümündən sonra başlayıb.
Belə ki, 2003-cü il martın 21-də Moskvadakı Suşi adlı barda naməlum şəxslər tərəfindən güllələnən Otar Marniulskinin kim tərəfindən qətlə yetirilməsi xeyli müddət aydınlaşmayıb. Bundan sonra Marniuli OPG Otarın qanını yerdə qoymamaq üçün bir neçə azərbaycanlı avtoriteti qətlə yetirib. Məktubda hazırda Rusiyada azərbaycanlıların arasında iki qanunu oğrunun olduğu yazılıb. Onların hər ikisi əslən Gürcüstanın Marniuli rayonundan olan Vaqif Süleymanov və Baxış Əliyevdir. Marniuli OPG-nin fəal üzvləri olan hər iki qanunu oğru Lotu Qulinin yaxın adamlarıdır. Hikmətin ölümündən sonra bütün səlahiyyətləri ələ alan Vaqif Marniulski indi Xakasiyanın Abakan şəhərində həbsxanadadır. Nadir Səlifovun öldürülməsi ilə əlaqədar yayılan məlumatlarla əlaqədar penitensiar xidmətin 8 saylı cəzaçəkmə müəssisəsindən bildirilib ki, yayılmış xəbərlər həqiqətə uyğun deyil. Rəhbərlik bunu şayə və belə informasiya yayanların sensasiya yaratmaq niyyətində olmasın deyib. Qeyd edək ki, Nadir Səlifov onun qardaşı Müşviq, boks üzrə dünya çempionu Fariz Məmmədov, Nizami rayonu 23-cü polis bölməsinin sabiq rəisi Müşviq Mədətov, Rəhman Əbdülhəsanov və Ərşad Qəhrəmanov 2004-cü ildə baş mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsinin əməkdaşları tərəfindən həbs olunublar. 2005-ci ilin fevral ayında Lotu Qulinin bir saylı istintak təcridxanasından digər müəssisəyə aparılması ilə əlaqədar 11 saylı və digər bir neçə cəza çəkmə müəssisəsində qiyam baş verib. Bunun qarşısı alındıqdan sonra qiyamı təşkil edənlər və iştirakçılara qarşı cinayət işləri qaldırılıb. Həmin ilin axırlarında ağır cinayətlərə dair işlər üzrə məhkəmənin hökmü ilə Lotu Quli kimi tanınan Nadir Səlifov və qeyriləri müxtəlif müddətli cəzalara məhkum olunublar. Səlifov cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 15 il müddətinə azadlıqdan məhrum olunub. Onlar hədə-qorxu ilə tələb etmə, öldürməklə hədələmə və qanunsuz silah sursat gəzdirmə maddələri ilə təqsirli biliniblər. 2009-cu il martın 27-sində Moskvada Zolotoy Podsolnıx restoranında Daxili İşlər Nazirliyi əməkdaşları keçirdikləri əməliyyat nəticəsində Yusif Bakinski ləqəbli Yusif Əliyevi, Yasamallı Qoca ləqəbli Əlibala Həmidovu, Masallı Mamet kimi tanınan Məmməd Hüseynovu, Gürcüstan vətəndaşı Teko ləqəbli Teymuras Farayanı və daha 17 avtoriteti həbs ediblər. Məlum olub ki, oğrular Ora Pakrovski bazardakı vəziyyəti, Moskvaya İran-Azərbaycan-Rusiya sərhədindən narkotik maddələrin çatdırılması və azərbaycanlı oğrularla Cəd Xasan ləqəbli Aslan Usayan arasında olan münasibətləri müzakirə etmək üçün toplaşıblar. Вором в законе являетесь? Да, нет? Ты же знаешь. Я знаю. Ну все так. Являешься ли нет? Закрой все тогда. Saxlanılarkən Əlibala Həmidovun üzərindən 3,5 gram həşiş aşkar olunub. Yusif Əliyev əməliyyatçılara Peter şəhərində yaşayan 1971-ci il təvəllüdlü Ruslan Vəliyevin adına saxta pasport təqdim etsə də, milis işçilərində artıq məlumat olub ki, Yusif Bakinski barəsində 2004-cü ildən Azərbaycan ərazisində qətil, quldurluq və banditizm kimi ağır cinayətlər törətdiyinə görə beynəlxalq axtarış elan olunub. Amma Astankinski rayon prokurorluğu Yusif Əliyevi sərbəst buraxıb. Baxmayaraq ki, ekspertiza saxta pasportla əlaqədar rey verib və Bakıdan onun etap olunması üçün bütün lazımi sənədlər göndərilib. Yusif Əliyevi tapmaq təbii ki, mümkün olmayıb. Kriminal aləmdə isə şayə yayılıb ki, güya oğruya azadlıq 50 min dollara başa gəlib. Həmin il aprelin 4-də Rusiyanın Tula şəhərində kriminal dairələrdə sumqayıtlı Arif kimi tanınan Arif Mehdiyev həbs edilib. Məlum olub ki, o saxta arayış təqdim etməklə öz adına pasport alıb. Bununla əlaqədar məhkəmə oğruya cərimə kəsməklə Rusiya Federasiyası hüdudlarından kənara çıxarılması barədə qərar qəbul edib. Tutulan şəxs özü də əməlini etiraf edib. Составлены административные акты. Adı çəkilən vətəndaş Rusiya Federasiyası ərazisinə daxil olması haqda qanunu pozduğuna görə müvafiq maddəyə əsasən saxlanılıb. Şökünski rayon məhkəməsinin 1 aprel 2009-cu il tarixli qərarı ilə vətəndaş Arif Mehdiyev Rusiya Federasiyası ərazisindən deportasiya olunacaq. 2009-cu il iyul ayının 28-də kriminal aləmin xaç atası hesabı olunan Yaponçuk ləqəbli 69 yaşlı Vyacheslav Ivankov naməlum şəxslər tərəfindən Moskva şəhərində güllələnib. Avtoritetə Xaroşovski şosesi 25 ünvanda yerləşən restorandan çıxan zaman atəşlər açılıb.
Mən öz yaşadığım həyatımla fəxr edirəm. Baxmayaraq ki, həyatım çox çətin olub, sadə olmayıb. Mən heç yerdə büdrəmədən yalnız irəli getmişəm. Heç yerdə sola, eyni zamanda arxaya addım atmamışam. Dünyada elə adam yoxdur ki, mən onun gözlərinin içinə baxmayım. Hadisə zamanı küçədəki video müşahidə kamerasından götürülmüş kadrlar göstərib ki, killerin Yaponçika ateş açmaq üçün cəmi 3 saniyə vaxtı olub. Ekspertlər bu müddət ərzində killerin hədəfə ateş açaraq vurmasını yüksək peşəkarlıq əlaməti hesab ediblər. Xəbər verildiyi kimi Moskvada Tayski Slon restoranından çıxan Yaponçika naməlum şəxs Gazel markalı yük maşının kuzovundan Dektyarov snayper tüfəngindən ateş açıb. Güllələr onun qarnından deyib və avtoritet ağır vəziyyətdə Botkin xəstəxanasına aparılıb. Onun vəziyyətinin kritik olaraq qaldığı bildirilib. Həkimlər Ivankovun səhhəti barədə heç bir açıqlama verməyib. Bildirilib ki, Ivankovun restorana gəldiyindən əvvəlcədən məlumatlı olan killer yaxınlıqda mövqe seçərək çıxış qapısını snayper silahının optik nişangahından izləməyə başlayıb. Naməlum şəxs bu situasiyada adi binokldan istifadə edə bilməzdi. Çünki hədəf restorandan çıxanda binoklu kənara qoyub snayper tüfəngini götürməyə və nişan almağa vaxt qalmazdı. Video kadrlardan görünür ki, Ivankov iki mühafizəçisi ilə restorana girir. Orada lazımi adamlarla söhbətdən sonra əvvəlcə mühafizəçilərdən biri çıxır, ətrafa tez göz gəzdirir və Ivankovun maşınına tərəf gedir. 4 saniyə sonra digər mühafizəçi ilə birlikdə Ivankov çıxır, cəld pilləkənlərdən düşür. Bunun üçün ona 3 saniyə lazım olur. Səkiyə çatanda avtoritetə ateş açılır və o yerə yıxılır. Əgər 2 saniyə də keçsəydi, Ivankov snayperin hədəfindən yayınaraq maşına otura bilərdi. Kadrlardan görünür ki, yerə yıxılan Ivankova tərəf digər mühafizəçi də qaçır. Mühafizəçiləri avtoriteti yaralı halda restoranın içərisinə aparırlar və burada ona ilk yardım göstərilir. Hadisə yerinin müayinəsi aparılıb. Gilizlər və Dragunov snayper tüfəngi, həmçinin müşahidə kameralarında olan görüntülər götürülüb. Avqustun 1-də Yaponçik reanimasiya palatasından adi şöbəyə keçirilib. Lakin bir neçə gündən sonra onun vəziyyəti yenə də pisləşib. O, oktyabr ayının 9-da Kaşırski şəhərində yerləşən özəl klinikada dünyasını dəyişib. Ayın 13-də Vyacheslav Ivankov torpağa tapşırılıb. Dəfn mərasiminə Ded Hasan rəhbərlik edib. Federal Təhqiqat Bürosunun versiyasına görə Yaponçik 90-cı illərin əvvəllərində Amerikada Rus mafiyasının lideri olub. Onu 60-cı illərin axırlarında öz qruplaşmasına Mongol ləqəbli Gennadi Karkov götürüb. 1994-cü ildə Karkov 64 yaşında onkoloji xəstəxanada vəfat edib. Yaponçiki məşhur Al Capone ilə müqayisə ediblər. 1982-ci ildə Rusiyada 14 il müddətinə azadlıqdan məhrum olunub. Həbsdən çıxandan sonra 1992-ci ildə Amerika Birləşmiş Ştatlarında yaşamağa başlayıb. 95-ci ildə o, Federal Təhlükəsizlik Bürosu tərəfindən Çara Bankının rəhbərliyindən haqq aldığına görə həbs edilib və 9 il Amerikanın Allenvon həbsxanasında yatıb. 2004-cü ilin yayında Rusiyaya deportasiya olunan Vyacheslav Ivankov təzdiqlə burada həbs olunub. Ona qarşı 2 türk iş adamını qətlə yetirmək maddəsi ilə ittiham irəli sürülüb. Lakin məhkəmə Yaponçika bəraət verib. O, ümumilikdə 6 dəfə məhkum olunub. Vyacheslav Ivankovun, Tariel Aniani və Aslan Usayanın qanlı oğru klanları arasında münaqişənin həllində iştirakı barədə məlumatlar yayılıb. Bundan başqa, Yaponçik 2008-ci ilin payızında Moskva restoranlarının birində 12 avtoritetə qanlı oğru adı verilməsi mərasimində iştirak edib.